Əziz izləyicilər, bugünkü dərsimiz Azərbaycan dilindən cümlə üzvləri daha konkret desək zərfliyi olacaq. Zərfliyin haqqında ümumi məlumat verəcəm və bir də tərz hərəkət zərfliyi haqqında danışacağıq. Növbəti dərslərdə zərfliyin digər növləri haqqında da ətraflı məlumat verəcəm. Başlayaq. Cümlənin ikinci dərəcəli üzvüdür zərflik. Hərəkətin icrasını və ya əlamətin meydana çıxmasını müxtəlif cəhətdən izah edir. Məsələn, o dar cığırla yuxarı qalxırdı. Nə edirdi? Qalxırdı. Kim o? Deməli, haraya qalxırdı? Yuxarı qalxırdı. Burada yuxarı sözü zərflikdir cümlə üzrü kimi. Səhərki külək çox şiddətli idi. Burada çox sözü şiddətli idi xəbərinə aiddir. Nə dərəcədə şiddətli idi? Sual, nə dərəcədə sualına cavab verir? Zərfliyin ifadə vasitələri, zərflər, fiili bağlamalar, fiili bağlama tərkibləri, yer və zaman mənalı isimlər, qoşmalı söz və söz birləşmələri, sual əvəzlikləri. Quruluşu. Zərflik quruluşca sadə və mürəkkəb olur. Zərfliyin sualları. Ümumiyyətcə, quruluşu haqqında bir məlumat verim. Sadə zərflik, ümumiyyətcə, sadə cümlə üzvü o cümlə üzvüdür ki, bir sözdən ibarət olsun, nitki səsindən ifadə olunsun, nitki səsi ilə mürəkkəblər isə mürəkkəb cümlə üzvləri, eləcə də mürəkkəb zərfliklər söz birləşmələri ilə ifadə olunur. Zərfliyin sualları. Necə? Nə tərzdə, nə vəziyyətdə, nə zaman, haçan, nə vaxt, nə vaxta qədər, nə üçün, niyə, nə səbəbə, nə məqsədlə, nə qədər, nə dərəcədə, haraya kimi suallara cavab verir. Təbii ki, bu sualların hamısı deyil. Mənaca növləri, tərzi hərəkət zərfliyi, zaman zərfliyi, yer zərfliyi, miqdar və yaxud da kəmiyyət zərfliyi, məqsəd zərfliyi və səbəb zərfliyi. Tərzi hərəkət, zaman, yer, miqdar, məqsəd və səbəb zərflikləri var. Bugün tərzi hərəkət zərfliyinin məna növlərindən, zərfliyin məna növlərindən tərzi hərəkət zərfliyi haqqında məlumat verəcəm. İşin, hərəkətin icra tərzini bildirir. Məsələn, o gülə-gülə içəri daxil oldu. Necə, nə tərzlə? Gülə-gülə. Burada içəri sözdə zərflikdir, amma orada yer zərfliyidir. Tərzi hərəkət zərfliyi gülə-gülədir. Timnaz diqqətlə müəllimi dinləyir. Necə, nə tərzdə dinləyir, diqqətlə dinləyir. Sualları, necə, nə cür, nə tərzdə, nə vəziyyətdə. İfadə vasitələri, tərzi hərəkət zərfləri, fiili bağlama tərkibləri, qoşmalı söz, söz birləşmələri, sual əvəzlikləri. Bəzi əlavələr də var. An, ən şəkilçili fiili sifətdən sonra görmək sözü gələndə birlikdə cümlədə zərflik olur. Tərzi hərəkət zərfliyi olur. Müqayisə və bənzətmə bildirən qoşmalar qoşulduğu sözlərlə birlikdə tərzi hərəkət zərfliyi olur. Yəni, kimi, təki, tək, qədər, cadə. İkinci tərəfi, halda, şəkildə, tərzdə, vəziyyətdə və s. sözlərdən ibarət olan birləşmələr də cümlədə zərfliyi olur. Gəlin nümunələrdə baxaq. Turan astaca qapını döydü. Necə, nə tərzə döydü? Astaca döydü. Burada tərz hərəkət zərfi ilə ifadə olunub. Əskərlər marş oxuya-oxuya irəlilədilər. Marş oxuya-oxuya fiili bağlama tərkibi ilə ifadə olunub. Fikirləşmədən cavab vermə. Necə, nə tərzə fikirləşmədən fiili bağlama ilə ifadə olunub. Atası kimi məğrur idi, qoşmalı sözlə ifadə olunub. Necə oxuyursunuz? Burada əvəzliklə, sual əvəzliklə ifadə olunub. Anası oğlunu dərs oxuyan gördü. Burada da deməli, an, ən, feili sifət şəkilçili söz oxuyandı. Gördü, görmək sözü ilə birlikdə. Özündən sonra, yəni görmək sözü gəlib və orada feili sifətimiz zərflik rolundadır. Daha konkret desək, tərzi hərəkət zərfliyi rolundadır. Əgər an, ən şəkilçili feili sifətdən sonra görmək feili gələrsə, feili sifət tərzi hərəkət rolunda olacaq. Usta kədərli vəziyyətdə oturmuşdu, kədərli halda oturmuşdu. Necə, nə tərzdə, nə vəziyyətdə oturmuşdu? Kədərli vəziyyətdə.
Bu da cümlədə tərzi hərəkət zərfliyi olacaqdır. Bu günlük bu qədər, gələn dərslərə qədər kanala abunə olmağı, paylaşmağı unutmayın.